Azərbaycan ordusu Ermənistanın Vod istiqamətindəki mövqelərinə atəş açmayıb. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Azərbaycan Respublikasının Müdafiə Nazirliyindən bildirilib ki, mayın 17-ci -si axşam saatlarında Güc Azərbaycan ordusunun bölmələrinin Ermənistan Silahlı Qüvvələrinin Basarkəçər rayonunun Vod istiqamətində yerləşən mövqelərini atəş açması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bunu qəti sürətlə təqib edirik. Nazirlik onu da qeyd edib ki, gündüz saatlarından həmin ərazidə qatı duman var. Bu cür məhdud görməş şəraitində Azərbaycan ordusunun bölmələrinin qarşı tərəfə atəş aç etməsi qeyri-mümkündür.